Onun olsa dəxlisi yoxdur. O suallar sonra nə yönləndə gedəcək, o cür olacaq da, yəni onu. Büyük atlatma. Özü atlayacaq da. Yoxsa mən basmalıyam. Sen basma. Bunu, hə? Ha. Speak louder. Salam, hörmətli Radio Manoli dinləyiciləri. Sizi yenə də mən Rübabə Muxtarova bir həyat hekayəsi radio proqramında Radio Manolinin canlı efirində salamlayan əziz dinləyicilər. Bugünkü bizim buraxılışımızda bizim xüsusi qonaqlarımız var. Onlar Danimarkadan gəliblər. Berit və Jan. Hoş gəlmisiniz. Welcome. Yəni mənim dəvətimi qəbul edib gəldiyiniz üçün sizə öz minnətdarlığımı bildirirəm. Çox sağ olun. Thank you for receiving my invitation and attending to the show. Mənə elə gəlir ki, bizim dinləyicilərimizə sizin həyatınız maraqlı olar, çünki siz başqa ölkədən gəlmisiniz. I think that it will be interesting for our audience to hear your stories because you come from a foreign land. Özünüzü təqdim edə bilərsiniz bizim dinləyicilərimizə. Could you introduce yourself to our audience, please? Salam, my name is Berit and I grew up in Germany and I'm married to a Danish husband and have lived in Denmark most of my life. Mənim adım Beritdir. Mən özüm Germaniyadanam, lakin mənim həyat yoldaşım Danimarkadandır və mən həyatımın çox hissəsini Danimarkada keçirmişəm. Yeah, hello, my name is Jørgen. I grew up in Denmark on a farm, so we had a lot of animals during my childhood. Had a nice, quiet childhood. Mənim adım Yandır, mən Danimarkada böyümüşəm, bir ferma evində və həyatımın çox hissəsini Danimarkada keçirmişəm. Lap yaxşı, çox gözəl. Bu suala qısaca məsələn cavab verə bilərlər ki, yəni ki, uşaqlığınız, indi bir balaca məlumat verdilər, uşaqlığınız harda, necə keçib, yəni bu barədə biraz məlumat verədilər. So you could answer this shortly about how was your childhood or growing up? Thank you for asking. My childhood was very safe. I had some very good parents, 2 siblings. We didn't have much money, but we had a pretty good life, I think, in a very secure country. Mənim uşaqlığım çox təhlükəsiz keçib və mənim 2 necə deyim, bacı qardaşım var və yəni biz necə deyim, çox pullu ailədə yox, böyüməmişik, amma yəni normal həyat olub, yaxşı həyatımız olub. I don't think I have that much to add because my childhood was really much like Berit's childhood. Mən deyir əslində çox bir şey əlavə edə bilmirəm Berit'in dediyinə, çünki mənim də uşaqlığım Berit'inki kimi keçib. Hə, lap yaxşı. Mən indi istəyirəm ki, yəni ki, bundan sonraki suallarım onların birlikdə həyatından, yəni olsun. Belə bir sual. Ailəniz sizin həyatınıza necə təsir edir?
So I want, the answers that come to be more of like a family kind of an answer. So she's asking the question of how does your family affected you? We can start. When I grow up, we had enough, but we was really definitely not rich. So we always had to be aware not spend too much, and I think this has influenced my life. So I went into to be an adult with the mindset of I'm poor, and this was it was a lie. So I had to deal with this. Mən deyir böyüyərkən biz yəni mən varlı ailə böyümədiyim üçün bizdə belə bir düşüncə var idi ki, yəni pulu hər zaman saxlamalıyıq, yəni hər şeyə xərcləyə bilmərik pulu və mən böyüdükcə bu fikir mənim beynimdə həmişə mənim yoxsul olduğumu mənə göstərirdi və mən bunun üzərində işləməliydim ki, mən bu fikri dəyişim. We also grew up in families where faith was something that was a part of the family, but both in families with a very distant God relationship. So we prayed to God, and He was very holy, but it wasn't any close and familiar. So we grew up always knowing something was bigger than ourselves. Və mən böyüyəndə bizim yəni ailəmiz was your family Christian? Yeah. Mənim ailəm xristian olduğu üçün yəni biz həmişə böyüyəndə bizim ideyamız var idi ki, fikrimiz var idi ki, bizdən böyük kimsə var və biz hər zaman dua edirdik, amma yəni bu bizdən böyük olan kimləsə dərin bir münasibət yox idi. Yəni mən belə bir atmosferada böyümüşəm. Hayatınızda dönüş noktası olan bir hadise var mı? Hayatınızda dönüş noktası olan bir hadise var mı? Do you have a time in your life that it was like a turning point for you? Yes, you mean in terms of difficulties or in other terms? Deyir, yəni necə bir vəziyyət, bir çətinlik vəziyyəti hansı ki... Çətinliyə aid sual olacaq, ümumiyyətlə. So this is like a general turning point, like it was like a turning point for you. I think my love has been one big journey of getting to know the holy and distant God closer in many ways. Mənim həyatım daha çox bu necə əvvəlki cavabından verdiyi ki, yəni bu uzaq Allahı yaxından tanımaq elə bil ki, kimi keçib mənim həyatım. So when I was a young adult, I think that was where the turning point came from, living a very cultural, normal life as a young person to a person that met people that started to define my life in a different direction. What was the beginning part? I'm sorry. Like lived like a very normal life, and then I met, when I was a young adult, people that started to define the rest of my journey. Və mən yəni gənc yetkin olaraq, yəni yeni insanlarla tanış olaraq, yəni yeni insanlarla tanış olduqda bu insanlar artıq mənim həyatıma necə bir forma verməyə başlayırdı. I met people that in my same age for the first time that believed in God and had a relationship with Him. Mən öz yaşıdlarımla tanış olmağa başladım ki, hansı ki bu yaşıdlar Allahla münasibətləri var idi və onlar yaxın idilər Allaha. I started to know Him personally, and I started to know His voice, and He started to talk to me as well. Mən Allahı yaxından tanımağa başladım və onun səsini tanımağa başladım və o artıq mənim həyatımda mənimlə danışmağa davam edirdi. That was around the point where I met Jørn, and he started to bring me into meetings where faith and living a beautiful life was the norm.
Və həyatımın bu hissəsində mən Yan ilə tanış oldum, mənim həyat yoldaşımla, hansı ki, o məni yəni imanla bağlı, yəni gənclərin görüşündə, belə görüşlərə davamlı olaraq qatıldığımızda, yəni bundan sonra gözəl həyatımız başladı, belə deyim. So yeah, that was definitely the first turning point in my life, where my life was set in a different direction than I started. Və bu mənim həyatımın yəni dönüş nöqtəsi idi ki, hardakı yəni yeni bir həyat başladı bu yerdən. I think a big turning point for me has been when I was 18 or 20 or something. Up to this point I was quite lonely and Və mənim üçün deyir, dönüş nöqtəsi 18-20 yaşlarında oldu. Yəni bu yaşlara qədər mən özümü tənha hiss edirdim. And at that point I got in contact with a group of young Christian people who had a really beautiful fellowship, and I became a part of this, and this starting to have really good solid relationships with others was really a turning point for me. Və məhz bu təklik olan momentlərdə mən xristianlı yeniyetmələrlə, dostlarla tanış olmağa başladım və bundan sonra mənim həyatım davamlı olaraq dəyişməyə başladı. Yaxşı. Bax, indi məsələn, o sualı verəndə qarşılaşdığınız ən böyük çətinlik nə olub və onu necə aşmışsınız? And what was the biggest difficulty that you have faced? And this could be a family answer, and how you have overcome it. Yeah, when we looked back in 50 plus years, we have one incident that probably has been the biggest thing in our lives. Biz yəni bu 50 ili araşdırdığımızda bir hadisəyə rast gəldik ki, hansı ki bu bizim həyatımızda ən böyük çətinlik deyə adlandıra bilirik. We had our first daughter. She was some years old. Some years. Oh. Like. Bizim qızımız var idi və o yəni 2 yaş yarım belə bir yaşda idi. And I was pregnant with our second child. Və mən ikinci uşağımızla hamilə idim. And we had named him Tobias, which means God is good. Və biz onun adını Tobias qoyduq ki, bunun mənası Allah yaxşıdır deməkdir. For the whole pregnancy, every night my husband had placed his hands on my tummy and prayed for this baby inside, which he knew was a boy. Və bu hamiləlik müddəti, bütün hamiləlik vaxtı mənim həyat yoldaşım öz əlini mənim qarnımın üzərinə qoyub mənim üçün dua edirdi hər axşam. And the night before his birth, he died in my tummy. Və doğuş günündən bir gecə əvvəl o mənim qarnımda öz dünyasını dəyişdi. And again, like so many incidents, I think this has been a point of grief that has drawn us closer to knowing who God really is. Və əslində mən baxanda öz həyatımıza əlbəttə ki, fərqli çətinliklər ola bilər, amma məhz bu həyatın nöqtəsindən keçəndə bu həyatın nöqtəsi bizə Allaha daha yaxın elədi, çünki biz çox böyük bir qəmlikdən keçirdik. When you have lost a child and you listen to this, you know what I'm speaking of. You have this huge portion of love that you cannot give to anybody else that was meant for this one child. Və əgər kimsə qulaq asırsa, kim ki öz uşağını itirib belə bir vəziyyətdə, onlar başa düşə bilər ki, sənin hazırladığın kimsə üçün bu böyük bir sevgini heç kimə verə bilmirsən, çünki bu sevginin yeri məhz bu uşağa aid idi. It's always hard to lose somebody you love, but I think a child is the deepest grief you can come into in your lifetime. Əlbəttə ki, siz fərqli insanları həyatınızda itirə bilərsiniz, amma məhz bir uşağı itirmək ən çətin məncə kədərdən biridir. The first thing that happened was in the night where he was still in my tummy and we were waiting for the birth to start, an angel came and picked him up. Və biz
həmən yəni gecə nə var ki, biz gözləyirdik ki, o uşaq doğulacaq. Biz bir mələyin o uşağı gəlib götürdüyünü gördük. So that was indifferent to find out that okay, he is with God and we have to come through this together. Və bunu biləndə ki, yəni bizim uşağımız Allahın yanındadır və sadəcə biz bu çətinlikdən bir yerdə keçməliyik. And after some time I got really frustrated and for the first time in my life really angry with God for taking this child away from us. Və mən həyatımda ilk dəfə yəni Allaha qarşı məyus idim, çünki yəni mənim fikrim belə idi ki, o bizdən bu uşağı götürdü. We met our neighbors that didn't have a belief in God and that got a healthy boy 1 week after us that lived and was fine. Və biz bizim qonşumuz var idi, hansı ki onlar Allaha inanmırdılar və bu hadisə baş verəndən bir həftə sonra onların uşağının olması və sağlam şəkildə həyata davam eləməsini görmək çətin idi. I went into my room and I was really angry with God and really sad for him had taken our child away. Və mən otağıma girdim və mən çox hirsli və əsəbi idim Allaha qarşı, çünki o bizdən bizim uşağımızı götürdü. But instead of turning away from God, I turned towards him, like imagined to turn towards him, and I was punching my fists against his breast, like in anger. Yəni elə bil ki, Allaha öz arxamı dönmədim, Allaha tərəf, yəni mən Allaha əsəbi idim, amma yenə də Allaha tərəf elə bil ki, öz əsəbimi bildirirdim ona ki, niyə axı? And because I didn't turn away from God but faced him, I saw a thing I hadn't seen before. I saw he was crying with me. Və mən Allaha tərəf dönəndə və Allaha arxamı döndərməyəndə mən ilk dəfə belə bir şey gördüm ki, hansı ki mən heç vaxt bunu görməmişdim ki, Allah da mənimlə birlikdə kədərli idi. And for the first time I realized that the bad things that happen in our life do not come from God. Və mən ilk dəfə başa düşdüm ki, bizim həyatımızda baş verən pis şeylər, çətinliklər, bunlar Allah tərəfdən gəlmir. It's from an evil force outside or it's caused by humans. Bu pis şeylər, yəni ətrafda olan pis gücdən və yaxud da insanlardan gələ bilər. And that God is always good and that he is grieving with us in the situations we face that are really hard. Lakin Allah hər zaman yaxşıdır və o bizimlə, bizim kədərliyimizin, yəni bizim kədərliyimizdə o bizimlə kədərlənir və bizimlə birlikdədir. Çok sağ olun ki bu hikayenin kendi olsa bizimle bölüştünüz. Even though the story is it's an important story for you, like a sad story. Thank you for sharing this with us. Hayatınızda indiye kadar verdiğiniz önemli karar olur mu? What was the most important decision that you guys have made in your life? I think for us it was a really good decision to have kids, which really is a blessing. This is one part. Mən fikirləşirəm ki, bizim ən vacib verdiyimiz qərarlardan biri, yəni uşağımızın olması. And also every day or maybe every year be aware of, am I doing the right thing right now? Or if I'm not, then try to change my life in another direction. Və hər il, yəni keçən ilimizə baxıb və düşünmək ki, mən indi yəni olacağım yerdəyəm, yəni yoxsa mən yəni fərqli tərəfə getməliyəm.
Çünki olduğum yer mənim olacağım yer deyil. We have had sometimes during our lives together that either both of us or one of us was changing direction according to work or according to how to prioritize in our life. Çünki yəni bizim həyatımızda fərqli vəziyyətlərə əsasən, yəni biz həyatımızın istiqamətini dəyişməli idik. Yeah, and I think also again and again surrendering our life to a God that is bigger than ourselves. Və əlbəttə ki, yenə də öz həyatımızı Allaha vermək ki, o hər şey başa düşəndir və bizdən böyükdür. We have found out when we search Him first and do His will, then everything else is provided for us. Və biz başa düşdük ki, biz onu axtaranda ən birinci və onun iradəsini etməyi axtaranda geri qalan hər şey öz yerini tapacaq. Yeah, so that is like the main thing we're stirring after to keep the direction straight. Və yəni bizim verəcəyimiz ən böyük qərar budur ki, biz həmişə onu axtarırıq, Allahın iradəsi hardırdır. Lap yaxşı. Yəqin ki, onları ayaqda tutan əsas prinsipləri budur həyatlarında. And I think the main principle that keeps you guys on your feet is what you just said, looking like searching God's will, going after His will. Yes, that's true. That is, yeah. And yeah. But also for us to realize that He is a good God and that we can rely on Him, that He wants to bless us. He's all through good. Yəni eyni zamanda bunu xatırlamağımız ki, onun iradəsini, Allahın iradəsini axtarmaq lazımdır, amma o yaxşı Allah olduğu üçün o bizim də yaxşılığımızı istəyir və bunu da xatırlamaq lazımdır eyni zamanda. Belə bir şey bilmək istəyərdim ki, boş vaxtlarında onlar nə ilə məşğul olmağı xoşlayırlar? A question, what do you guys like doing in your free times? I like to do something with my hands so my thoughts can wander. Mən əllərimlə nəsə etməyi xoşlayıram ki, mənim fikirlərim özü üçün getsin harasa. Not that there's much free time being as a mom, but I like to knit. Əlbəttə ki, ana olaraq çox boş vaxtım olmaya bilər, amma mən toxumağı xoşlayıram. Yeah, to crochet and do things with my hand. Və yəni əllərimlə nəsə etməyi. I really much like to relax and to do something together with my family. For example, go on a long walk. Mən sadəcə dincəlməyi və məsələn ailəmlə və bu nəyə bənzəyir? Məsələn ailəmlə gəzintiyə çıxmaq. But sometimes I also need to do something just by myself, and then I really like to read a book or go for a ride on my bike. Amma bəzən tək da nəsə etməyi xoşlayıram. Məsələn, bu kitab oxumağa bənzəyə bilər və yaxud da motosikletlə harasa getməyi. Bax, indi məsələn onlar Gürcüstana gəliblər, Manoliyaya gəliblər. Yəni, xoşlarına gəlirmi Gürcüstan? Manolunu bəyəndilərmi? So she's saying now that you guys have come to Georgia and to Marneoli, what do you think about Georgia and Marneoli? Do you guys like it here? Yes, it's interesting. We met somebody in a shop the other day, and he laughed very much at us when we said we were tourists in Manoli. He said, "What are you doing here? It's a boring city." Biz keçən günlərdə bir mağazində bir şəxslə tanış olduq və biz ona deyəndə ki, biz turistik, o güldü və dedi, siz burada, yəni nə gəzirsiniz bura, yəni çox darıxdırıcı bir yerdir. But we have met some really beautiful people here, and whenever we go in the streets and look at the people and smile to each other, it's a really nice city to be in. Və lakin biz burada çox gözəl insanlarla, çox yaxşı insanlarla tanış olmuşuq və hətta yəni küçədə gəzəndə, insanlara gülümsəyəndə, yəni burada olan o
yəni insanların üzündə o gülər üzlüyü görmək bizi sevindirir. For us, traveling is more meeting people than going to see some beautiful buildings. Bizim üçün səyahət hansısa gözəl bir məkana baxmaq üçün getmək yox, amma həmən yerdə yaşayan insanlarla tanış olmaqdır. We had so many really beautiful conversations and meetings with wonderful people here in Georgia. Və biz Gürcüstanda, yəni fərqli insanlarla çox gözəl söhbətlərimiz olub və tanışlıqlarımız olub. We come from a very cold-blooded nation where you need to know people before you invite them into your home. Bizim gəldiyimiz yer elə bir yerdir ki, bizim mədəniyyətimiz çox soyuqqanlıdır və bir insanı evə dəvət etməmişdən əvvəl o insanı yəni tanımalısan. You carry a very rich family culture and you share them with the guests from abroad, and that is really beautiful. Və mən fikirləşirəm ki, sizin çox qiymətli bir ailə mədəniyyətiniz var buradakı, yəni sizin qonaqpərvərliyiniz və bunu bölüşməyiniz xaricilərlə çox gözəl bir şeydir. You care about other people than your small little core family, and that's a very, very beautiful value. Və siz başqa insanlar üçün qayğı çəkməniz, bu çox gözəl bir şeydir. Gələcək üçün hansı arzular, hansı planlar var? What plans do you have or wishes do you have for future? We have young people very much in our hearts. Bizim ürəyimizdə gənclər var. And we hope that we can be a blessing and that we can help people maybe falling into the same pits that we have been falling into. Və biz ümid edirik ki, biz gənclərə, yəni bizim düşdüyümüz quyulara düşməməklərində kömək etməkdir. And we love the beauty when a young and the old person come together and the wisdom and the fire is united. Və mən gənc və yaşlı insanın bir yerə gələndə və onların müdrikliyinin alovlanmasını görəndə bu məni sevindirir. Yeah, so yeah, that's really much on our heart to see young people reach the potential that God had put in them. Yəni bizim ürəyimizin arzusu budur ki, biz gənclərin yəni maksimum potensiala qədər çatmağında onlara kömək etməkdir. Çünki bu potensialı Allah istəyir ki, bu gənclər çatsın. Not long ago, last summer, we actually moved to Albania to work with young people and to inspire and to help young people to live the life they were really meant to live. Və biz qısa bir müddət bundan əvvəl Albaniyaya köçdük və bizim Albaniyaya köçməyimizin məqsədi budur ki, biz gənclərə ilham verməkdir və onların həyatlarında onlara yəni kömək olmaq. yeah, there are a lot of young people also in Denmark, but God said that the young people in Albania need mothers and fathers, and we believe that if we are together in huge families where we help each other to grow, it's more beautiful than when we walk by ourselves. Əlbəttə ki, Danimarkada da gənclər var, amma Allahın bizim ürəyimizə qoyan istiqaməti Albaniya idi. Çünki orada gənclərin yəni ataya və analara ehtiyacları olduqları üçün bizim ürəyimizdə bu böyük bir arzudur ki, biz Albaniyada davam edək indiki həyatımızı. Lap yaxşı. Yəqin ki, gənclərə də tövsiyələri, məsləhətləri elə o, yəni ki, o olar da, yəni ki, onların yaxşı həyatları olsun. Yəni, nə nəsihət verərdilər, məsələn, tamam, buradakı gənclər də eşidir də, yəni nə məsləhət, nə tövsiyə verərdilər? What would be the wisdom that you would give to the young people who are listening? I think
thing is that it's really important to go for the things in life that really matters and has some values. I know that money is important, but it's not really satisfying us to get rich and be wealthy. Həyatda lazım olan şeylərin arxasınca getmək, yəni həqiqətən də dəyəri olan bir şeylərin. Yəni əlbəttə ki, pul vacib bir şeydir, amma pul bizim həyatımızı qənaət bəxş etməyəcək. It's something totally different that meet our really deepest desire in our soul. Çünki puldan daha əlavə bizim yəni ruhumuza ehtiyac olan vacib şeylər var. So I think often it's important to stop and evaluate how am I living right now, or is there something that I need to adjust so that I go for the things that really matters. Və ona görə mən fikirləşirəm ki, bəzən həyatda dayanıb öz həyatımızı qiymətləndirməyi bacarmalıyıq ki, baxaq ki, mənim getdiyim istiqamət düzgün istiqamətdir və yaxud mən nəyi dəyişməliyəm öz həyatımda. One of the biggest decisions, probably, one of the biggest decisions we can make is who we are gonna marry. Mənim fikrimcə bizim verdiyimiz ən böyük qərarlardan biri həyatımızda kiminlə evlənməyimiz olacaq. And because you stick to the same person, this person will also have a very big influence on your life. Və siz bu insanla bütün həyatınızı bir yerdə keçirdiyiniz üçün bu insanın əlbəttə ki, sizin həyatınıza çox böyük bir təsiri olacaq. So my biggest advice would be that you pick a person that is not restraining you in being the person you were created to be. Və mənim məsləhətim və ya tövsiyəm belə bir şey olar ki, evləndiyiniz insanın sizi məhdudlaşdırmayacağından əmin olun ki, o sizə icazə verəcək ki, siz kimsinizsə, eləcə də o şəxs olaraq davam edə biləsiniz həyatda. Olduğunuz kimi. Especially as a woman, you can live out your man's ambition when you get married. As a woman, what? And you could live out your husband's ambitions for life. What do you mean? You could live like so that the life is good and well for him. Aha, əsasən də yəni bir qadın olaraq siz öz həyat yoldaşınızla elə həyat yaşaya bilərsiniz ki, sizin həyat yoldaşınız öz ambisiyalarında davam edə bilsin. But I think deep inside of you there's also something planted that needs to grow and that God wants to use in this life. Amma mən əminəm ki, sizin hər birinizin dərinliyində də Allah bir şey yerləşdirib ki, hansı ki, o şey böyüməlidir. Maybe you have some leadership qualities. Bəlkə sizin liderlik bacarığınız var. Maybe you have a heart that is bigger than for your own family and want to do something for other people. Bəlkə sizin öz ailənizdən kənarda olan insanlar üçün də böyük bir ürəyiniz var və onlar üçün nəsə bir şey etmək istəyirsiniz. If you live in a marriage where there's not space for you to grow, it can be a very hard life. Əgər sizin evliliyiniz elə bir evliliyə bənzəyir ki, harda orada azad bir yer yoxdur hərəkət etmək üçün, nəsə etmək üçün, onda bu çətin bir evlilik olacaq. So that is maybe my biggest advice, to be aware of finding somebody that is not afraid of you and what you carry, but where you can be in a good balance and a good dance with each other. Ona görə mənim məsləhətim bu olar ki, yəni evləndiyiniz adama diqqət yetirin ki, bu insan yenə də sizi məhdudlaşdırmır və o sizdə olan bacarıqlardan da qorxmur, lakin o sizə daha da kömək edir ki, bu yerlərdə siz böyüyəsiniz. Sonuncu sual, belə bir sual verin ki, Gürcistan yeməyi yiyiblər mi? The last question I want to ask is, have you ate Georgian food? Bəyənirlər mi? Do you like it? We heard a lot about
Jordan food before we came, so we had really high expectations. There was so many people told us a lot about how good the food is. Biz Gürcüstana gəlməmişdən əvvəl yemək haqqında bizimlə çox paylaşmışdılar və bizim gözləntimiz çox yüksək idi Gürcüstan yeməyindən. So people around the world talks about the good food in Georgia, and we have definitely not been disappointed. It's so delicious. Və yəni dünya kənarında yaşayan insanlar Gürcüstan yeməyi haqqında yəni çox danışırlar və tərifləyirlər və əlbəttə ki biz də bu yeməkləri yoxlayandan sonra yəni heç məyus qalmadıq. Çox dadlı yeməklər var. Yeah, it's really good. And also, not only the food, but then you make these nice juices and you make your own yogurt and everything is just so good and naturally made. Və nəinki yəni yemək, məsələn təbii içkilər var, hansı ki məsələn meyvələrdən hazırlanan və yaxud da qaymağı olsun, şoru olsun. Məsələn hər şeyin təbii hazırlanması çox gözəldir. So the combination about really delicious food and some really good conversations with people we did not know before has been a really good experience for us here in Georgia. Və gözəl yeməyin, yaxşı söhbətlərlə olan kombinasiyası yəni bizim vaxtımızı doğrudan burada çox gözəlləşdirir. Lap yaxşı. Bir daha çox sağ olun. Çox sağ olun ki dəvətimi qəbul etdiniz, gəldiniz. Thank you again for accepting my invitation and coming. Bu arada mən oğlum Rəsulə minnətdarlığımı bildirirəm tərcümə etdiyi üçün. I want to thank my son also for translating. Bəli, əziz Radio Manoli dinləyiciləri, bugünkü bizim Bir Həyat Hekayəsi verilişimizin xüsusi qonaqları var idi. Onlar Danimarkadan gəlmişdilər. Yəni ki, onlar öz hekayələrini sizin üçün, sizinlə paylaşdılar və mənə elə gəlir ki, sizin üçün də maraqlı oldu. Hələlik sağ olun əziz dinləyicilər. Sağlıqla qalın, gələn verilişlərdə görüşənədək sağ olun.